vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. Xoş gördünüzsün hər birinizi. Solo verilişi öz vaxtında, öz məqamında yenə sizin görüşünüzə gəlib. Bildiyiniz kimi biz burada musiqinin dərinliklərinə baş vururuq, hörmətli tamaşaçılar. Qeyri-adi musiqilərdən danışırıq, çox gözəl musiqilərdən danışırıq. Və bugün bizim çox maraqlı qonağımız var. Bugünkü qonağımız Respublikamızın xalq artisti. Mən onun adını uzun uzadı sizə deməyəcəm. Sadəcə Niyamətli Musayev deyirəm. Niyamətli mənim, xoş gəlmişsiniz. Buyurun, sağollaşın tamaşaçılarla. Sonra ansambl üzvlərini siz bizə təqdim edəyərsiniz. Bax, çox sağ olun məni dəvət edəcək. Amma təqdimatı ehtiyac yox. Bax, xalq məni tanıyır. Və istəyirəm, Niyamətli mənim, ansambl üzvləri ilə tanış edəyəsiniz. Həm bizi, həm tamaşaçılarımızı. Və bildiyim qədərincə çox gözəl heyətiniz var, buyurun. Bəli, bəli, bax, bu mənim tələbəm, Cümüşüd. Cümüşüd? Bəli, bax, görsən, rolikdə fleyt açalım. Amma, rolik sürəcək. Niyamətli mənim, bir məqam, oxşar bir məqam oxşadı. Bildiyim qədərincə, səfərə verəmsə, Cavanşir Məmmədovun qrupunda da belə bir ifaçı xanım var. Skripka üzərində rolik çalan, üzr istəyirəm, rolik üzərində skripka çalan bir xanım var. Oxşar olaraq, bənzər olaraq bir-birini xatırlatmır mı? Yox, bilirsən, bax, Cavanşir məndən uğru gələr. Valla, bax, bu orijinal. Məsəl üçün, bax, indi bir söz deyim sizə. Bax, skripka biraz apasın, deyilə. Aha, niyə? Çünki, bax, bir də gördüm, rolikdi. Sürüşdü, yıxıldı. Simiçok, skripkanın simiçokun çubuğu gedib qızın gözünə. İndi Cavanşir gəl, o balisa sənin, bu balisa. Özü bil, yəni bu Firuzə xanımı da avar eləyəcək, valla. Amma bu alətə fleyta necə? Fleyta biraz təhlükəsiz. Yıxıldı fleytanı, attın qırağı, yıxı, əlləri sağladın, yox, tuarlı. Yəni, hadisə yaxşı tuarlı. Təşəkkür edəm, digər ansambl üzvlərini təqdim edin bizə, Niyamətli müəllim. Bax, sonra, bax, bu bizim, bu adı da Natiq, bax, gözəl insan, gözəl. Bax, sonra burada, bax, alar var orada. Həm saç çalır, həm nə bilir, digər alətlər yaxşı. Bax, bu birisini tanımır. Bir dəfə, bilmirəm. Bax, bu birisi isə, Firuz. Həm bəqqaslı, həm də qardonçal. Nə gözəl, nə gözəl Niyamətli mənim. Həm də ki, bax, mən o səhnədə oxuyanda burada performans görürəm. Performans göstərir. Bax, Niyamətli mənim, elə gəlirdim həmin məsələyə, performans sözünü çox düzgün qeyd elədiniz. Bildiyim qədərincə Avropa səhnəsinə hazırlaşırsınız. Ümumiyyətlə, bu ansamblə, bu ifanızla Avropa səhnəsi sizi qəbul edəcəkmi? Ağzı nədir? Fənəndan çıxar. Bəs, biz neçə vaxtı və bu mahtıları hazırlayırız. Amma bir şey deyim, bir çox müğənnilərimiz gediblər xaricə, Avropa səhnəsində hazırlaşıblar və belə deyək, onların da işlərində bir məsələlər var, buyurun. Əvvəlim var onlar. Bax, məsəl üçün bu Acun Kazım olar. Məsəl üçün o hot dogla düet oxuyub. Üzr istəyəm, smut dogla. Bax, onunla düet oxuyub, tuzra bil. Məsəl üçün. Sonra məsəl üçün bu Röya. İki aydı Türkiyədə kvartrant qalır. Düş o bilirsə, hələ tuz rəfində. Ara yerdə də kirayə pulunu ödür yəni. Bəli, bəli. Bəli, bu gəl, bax. Sonra bu Nadir Qafarzadə. Adını dəyişib qoyub, nə bilim, Eldar. Sonra dəyişib qoydu, əşdaha. Yenə tuz rəfində. Axırda nə oldu? Maraq. Bax, Niyamətli mənim, belə bir maraqlı bir sual doğrəsində, doğal olaraq bir sualı cavablandırmaq artıq hər bir sənətçinin borcu və belə bir sual vermək istəyirəm, siz nə ilə tutulduracaqsınız? Normal olaraq anlayın bu sualı və bir normal tamaşaçı sualı kimi qəbul edin. Siz necə tutulduracaqsınız? Bax, mən bir dənə saç düzümü dəyişməklə tutuldura bilərəm. Bir dənə sola daladım, suhtar. Əslində, bu da çox maraqlı bir məqamdır, hörmətli tamaşaçılar. Və bir məsələ də var, hansı ki, mənim bildiyim qədərincə bilirsiniz ki, mən özüm də bəstəkarım, gözəl musiqilər yazıram. 50-dən çox mahnım var, 70-dən çox əsərim var. Amma bir şey söyləyəcəm, bu yaxınlarda Amerikada olmuşsunuz. Səhv eləməmsə, Amerikada olmuşsunuz. Və Amerikada sizə münasibət necə edir? Ümumiyyətlə, tanıyırdılar mı sizə Amerikada? Yoxsa sadə bir Amerikanlı kimi küçədə gəzərkən sizə baxırdılar? Bax, bilirsən, bu Amerikada oldum. Hamı mən necə Necə çox istəyirlər mən. Hara gedirəm, deyirlər, vay, vay, gözəl insanlar. Özü onlar mənim adımı bu deyə bilmirlər, biraz çək. Öz dillərdə mənə Benjamin deyirlər.
Məsəl üçün, Niyamətdin, o da olub Beynşamil. Oxşuyur da nə adlar? Adızdır. Sonra familiyada biraz çətinlik var. Məsəl, Musayev deyəm, nə deyilir? Bay Frank. Bizəm Frank. Çox gözəl. Özə mənim şəkillərim hamının cibində var. Hamının cibində. Bax, bu şəkilim hamının cibində. Başıma bir şəkillərim tökürlər. Yaxınlaşıb şəkil çəkdirlər. Məni orada çox sevir. Düzdür, anladım Niyamətdin müəllim və bildiyim qədərincə hörmət tamaşaçılar, bu əslində bir sirdir. Niyamətdin müəllim və onun ansamblinin arasında olan bir sirdir. Amma mən istəyirəm bu gün bunu buradan sizə açıqlayım. Bildiyim qədərincə Avroviziya yarışmasına hazırlaşırsınız və Avroviziyada bizi təmsil edəcəksiniz. Düzdür ümumiyyətlə məndə olan məlumat? Bəli, düzdür. Bax, mən bunu üç dəfə olaraq elə sizlərə açıqladım. Bax, bu bir şey. Avroviziyanı hazırlaşırıq. Çox gözəl. Bahnılarla, çox gözəl, performanslarla. Və bir şey deyim, Avropa səhnəsi sizi qəbul edəcəkmi Avroviziya yarışmasında? Ümumiyyətlə, sizin Avropa ilə tanışdığınız varmı? Bəli, bəli. Mən özüm, bax, əskərlikdə mən Almanya'da olmuşam. Sonra məni tərcümə ediblər, Çexoslovakiyaya. Hə, privod ediblər. Orada da, bax, hamı məni tanıyır. Orada yaxşı hörmətli var. Onlar da, məsəl üçün, mənə dəstək olacaqlar. Amma bir şey deyim, Avropa səhnəsi gənclər üçün, ümumiyyətlə, Avroviziya müsabiqəsi gənclər üçün nəzərdə tutulan bir müsabiqədir və hər ölkə ora öz gənc ifaçılarını göndərilər. Ansambl üzvləri iştirak edə bilərlər, amma siz bir qədər, ümumiyyətlə, bu yaşınızda necə orada iştirak edəcəksiniz, o barədə istəyirəm danışın. Ümumiyyətlə, bilirsinizmi ki, gənclər üçündür bu müsabiqə? Bəli, bilirəm. Çox üzr istəyirəm, Niyamətdin müəllim, amma Ağabey, sələm oldum, bəhət, nə təksin? Salam əleyküm, Aybəniz xanım, necəsiz? Çox sağ olun. Demək, mənim telefon xəttində, Respublikamızın əməkdar arası, Aybəniz xanım, Haşmamada, Aybəniz xanım, xoş eşitdik sizi. Sağ olun, Aybəniz, valla, məni ilə təqdim elədim, bilməyəm diyorum. Təşəkkür edirəm, Aybəniz xanım. Bax, elə istəyirəm, bildiyiniz kimi qonağımız Niyamətdin Musayevdir, bildiyiniz qədərincə. Ümumiyyətlə, izləyirsinizmi bizi? Bəli, valla, bir axtan baxına bir şey. Adama ləzzət edirəm, valla. Və istəyirəm, Aybəniz xanım, belə bir sualla müraciət edəyim sizə. Əslində, həmin sualı elə Niyamətdin müəllimə burada təqdim edirdim. Bax, elə sizin də fikrinizi öyrənmək mənim üçün maraqlıdır. Avroviziya səhnəsinə hazırlaşır Niyamətdin müəllim. Və bildiyiniz qədərincə, Avropa səhnəsi, ümumiyyətlə, Avroviziya səhnəsi gənclər üçün nəzərdə tutulub. Elə sizin bir bülbülünüz də orada cəhcəh vururdu və müəyyən yerlərdən birini tutdu. Ümumiyyətlə, Niyamətdin müəllim, Avropa səhnəsi üçün necədir, yarayarmı? Bana, niyə yaramı üçün, oğlum, başa, tabanə oğlandır. O, babışqalar var, deyil o. Buryanovski babı. Bə, Buryanovski babışqalar. Onlar Gürtəfən qız idilər. İlə onlar da hapsa yaşlı adamlar da varlar. Bax, onlar olsun Buryanovski babışki. Bu da olsun imişinizki dedüşka. Təşəkkür edirəm, Aybəniz xanım. Çox sağ olun, gözəl fikirlərinizi görür. Minnətdarlığı bildirəməsində sizə çox sağ olun. Gözəl fikir. Respublikamızın əməkdar arası örmə tamaşaçıları bir daha xatırladım telefon xəttində Aybəniz xanım Haşmova idi və Avroviziya müsabiqəsində qatılma var idi Niyamətdin müəllim öz fikirlərini səsləndirdi bizə. Təşəkkür edirəm Aybəniz xanım, çox sağ olun ki, verilişimizi izləyirsiniz və daha bir sualımız yaranır burada. Ümumiyyətlə, hansı növ musiqi üstünlüyü verəcəksiniz Avroviziya müsabiqəsində? Artıq sizin o yaş məsələnizi, belə deyək, Aybəniz xanıma müzakirə etdik və onun sonu olaraq gəldik. Hansı növ musiqilərə üstünlüyü verəcəksiniz? Caz, rock, twins, pop, yoxsa digər canlı? Valla, nəl o, səl o dediklərdən başım çıxmaz. Amma nəsə bu təzə bir mahnı, deyib bu mahnı təzə. Yəni, musiqilərdə bir təzə. Və o zaman istəyirəm, bilirsiniz, solda hər zaman eksklüzivlər olur, Niyamətdin tamaşaçılar. Və istəyirəm, indi Niyamətdin müəllimin Avroviziya müsabiqəsində hazırladığı mahnını elə ilk dəfə olaraq solo verilişində səsləndirsinlər. İlk dəfə olaraq solo verilişində canlı-canlı ifa etsinlər. Bilirsiniz ki, solo canlı musiqilərin məkanıdır. Və buyurun, Niyamətdin müəllim. Bax, Murad, sən stolu dala çək. Yəni, səhnə boşalsın gələ. Mən də qalxınmayam. Canlı olaraq. Bax, hazırım inşallah. Mən bu efirdən bizə baxan tamaşlara demək istəyirəm, ürəyə xəst olanlar, əsəblərimizdə olan adamlar 10 metr aralda edəsin. Yəni, bizə qulaqlarım əsəbləri körlərəm. Nə gözəl, musiqimiz gəlsin, musiqimiz gəlsin və buyurun. Aman dəftər, kaynaşalım kız, çat diyə çat diyə oynaşalım kız, azacın haqdan, azacın küsdən, hop büdü, hop büdü, hoplatalım kız. Çak diye çak diye, oyna çak.
söylemeye sözüm yok. Sağ ol. Sabah yine solo'da görüşürüz. Helal olsun.